Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Daha bir Azərbaycanlı Rusiyada vəfat edib. Bu barədə məlumatı Teleradio Akademiyasının rektoru Faiq Hüseyev sosial şəbəkə hesabında paylaşıb. Rusiyanın Sankt-Peterburq şəhərinin Kalpino rayonunun Azərbaycanlı icmasının rəhbəri Şəhər Qanunvericilik Şurasının deputatı İlham Vəli oğlu Əhmədov dünyasını dəyişib.